Bugün Azərbaycan ordusu işğal olmuş torpaqlarımızı tam azad etməyə çox yaxındır. Qələbəni əldə etdikdən sonra ölkədə çox şeylərin dəyişəcəyi isə göz qabağındadır. Reaksiyatif olaraq müharibədən sonra hansı dəyişikliklərin gözləndiyi haqqında paytaxt sakinlərinin fikirlərini öyrənməyə çalışdıq. Belə bir fikir var ki, ümumiyyətlə müharibədən sonra həqiqətən də köklü dəyişikliklər olacaq. Razısınız bu fikirlərlə? Bəli, bu sübut olmuş bir şeydir. Çünki bugün baxsaq Almanya, Rusiya, Yaponiya hamısı böyük müharibələrdən çıxmış ölkədir. Bugün dünya iqtisadiyyatı əsas idarə edən güclər də onlardır. Yəni müharibə insanları dəyişdirir. Daha güclüdür. Müharibədən sonra Azərbaycanda daha hansı dəyişikliklərin olmağını istəyərdiniz? Mən insanların sosial rifahının daha da yaxşılaşmasını istəyirəm və yaxşılaşacaq. Dövlətimizə güvənirik. Bütün güvəncələrimiz doğrudur da. Bugünə qədər olanların hamısı. Müharibədən sonra bana hərbiçilərimizə inşallah evlə təmin eləməyi görmək istəyirəm. Prezidentimiz inşallah onları bildirəcək də, yəni öz minnətdarı, onları evlə təmin eləyəcək. Əsgərlərimiz inşallah gələndən sonra Allah onlara gözəl gün nəsib eləsin. Sağ salamat qayıtsınlar, analarım gözü yaşlı olmasın inşallah. Onların toyunu görmək bizə Allah nəsib eləsin, analarına, atalarına. Və belə, yəni inşallah Qarabağ biz alandan sonra, yəqin ki, yəqin yox, 100% Azərbaycan yağla balın içində yaşayacaq Allahın köməkliyinə. Düşmənlərimiz xar olsun. Burada əziyyəti olan cavanlarımıza qayğı, diqqət, sonra daha nazim. Bəs sizi, ümumiyyətlə sizi düşündürən başqa fərdi olaraq problemlər var, onları da deyəsiniz. Fərdi nə barədə yəni? Ola bilər də, məsələn, bəzi insanların bank kreditləri onları narahat eləyir, bəzilərini evlər bağlı. Mənim belə bank kreditim zadım yoxdur açıq. Yalandan nə üçün deyim ki? Yox, məsəl üçün deyirəm. Əsas indi başqa nə deyim? Əsas torpaqlar azad olunsun. Hə, əsas bu saat bir nömrəli məsələ anca oldu. Çünki bu torpaqlar uğrunda bətər deyərlər. İndi mən misal üçün ölsəydim, mənim ruhum şad olmazdı. Amma prezident hesab elə ki, mən öz payıma deyirəm, mənə mənliyimi qaytardı. Biz onu savaşla, qan bahasına aldıq, alacaq. O mənim mənliyim mənə qaytdısa, o mənim üçün böyük şeydir. İnşallah, torpaqlarımız alınar, orada şərait yaradılar qaçqınlar üçün. Yəqin ki, nə deyim, çox gözəl şəraitimiz olar. Azərbaycan xalqı ağ günlərə çıxar. Gələcəyimiz, gələcək uşaqlar üçün demək olar ki, onlar heç olmasa Azərbaycan xalqının yüzü ağ olar gələcək nəsillərin qarşısında. İndi hamımız onun marağındayıq ki, havaq bir müharibə son qoyulacaq, qutaracaq. Onsuz da biz geçdik, qalib gəlməliyik. Çünki haqq ədalət bizdədir. 30 il biz müasirədəyik, Laxada. Bu balaca işdir, böyük bir işdir. İndi biz bundan çıxacağıq. Bütün dünya üzün çöndərib Azərbaycana tərəf. 30 ildə bizə tərəfdir. Amma ki, bu indi axırıncı günlər hər şey məlumdur. İnşallah qələbə bizimlədir. Biz udacağıq. Gecə gündüz bütün Azərbaycan xalqı bununla fikirləşir, bununla yatır, bununla da durur ki, bunun sonu olmalıdır. Allah qoysa qələbə bu yaxınlardadır. Dəyişikliyə olacaq, indi o dövlət səviyyəsində onu biz görəcəyik də. Deyir, yaşayarıq, görərik. Əsas o deyilikdən demək o düzgündür. Müharibə qutarandan sonra ölkəmiz daha yaxşı inkişaf edəcək. Çünki iqtisadi cəhətdən ölkəmiz daha güclü olacaq. Mən belə, çünki 30 ildə əkilməyən torpaqlarımız, bizim orada yeraltı sərvətlərimiz, çoxdur. Herhalde inşallah devletimizin, devlet başımızın rehberliğiyle bu planlar işlerini hazırlanacak. Allah koysa biz zəfər çalacak her tərəfli. Türkiyə-Azərbaycan birliği şəklində. Herhalde Türkiyə qardaşlarımız da bizə o sahədə kömək edəcək. Azərbaycan iqtisadiyyatı inkişaf edəcək müharibədən sonra. Yəni ən azından Kəlbəcərdəki qızıl yataqlarımızın xeyri bizə çox olacaq. Turizm sahəsi inkişaf edəcək. Şuşanın məsələn turizm sahəsi ona görə inkişaf edəcək. Daha sonra Bakı boşalacaq bilər, məcburi köçkünlər öz yurtlarına qayıdacaq. Yəni işsizlik düzələcək, yəni işsizlik azalacaq. Qarabağ geri alınandan sonra aydındır ki, qızıl yataqlarımız, mineral su yataqlarımız, turizm mərkəzi olan Şuşamız,
geri qayıtdıqdan sonra turizm də inkişaf eləyəcək, iqtisadiyyat da inkişaf eləyəcək və bu Azərbaycanın büdcəsinin artmasına və dünyada daha çox tanınmasına şərait yaradacaq və bunların olması təbii ki bizim istədiyimiz şeylərdir. Yəni Azərbaycan dünyada daha çox tanınsın və daha da çiçəklənək, inkişaf eləyək. Bunlar olduqdan sonra nə istəyə bilərik ki? Müharibə başa çatsın xeyirli ilə. Qələbəmizi qeyd edək. Bu bizə, deməli, bizim gələcək nəsillərimiz üçün də böyük bir qələbədir. Biz bu günləri bu qələbəni qazansaq, deməli, prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyevin şərəfinə belə bir iş baş versə, mən bir şeir də yazmışam, istəsəniz onu da deyə bilərəm. Deyim, buyurun. Deməli, yazmışam o, döyüş başlayanda artıq mən prezidentə müraciət eləmişəm ki, mən o döyüşlərdə iştirak edeyim. Çünki mən Qarabağ qazisiyəm, 500 döyüşlərdə iştirak eləmişəm. Bəli. Böyük əziyyətlər çəkmişəm. Bu xalqa canımız qurban. Xalqın yolunda öldürməyə dəyər, ölməyə də dəyər. Çünki hər ikisində əbədilik qazanırsınız. Şiir, deməli, Ali Baş Komandana ünvanlanıbdır. Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyev cənablarına. İndi mən bunu göndərməliyəm. Birini göndərmişəm, döyüş başlayan vaxtı. Buyurun. İkincisi budur. Hörmətli prezident, mən bilirəm ki, inşallah tezliklə Ermənistanın faşist ordusu sizin iradəniz əsasında məhv ediləcəkdir. Mən sizin bu bir əskəriniz olaraq həmişə sizin sərəncamınızdayım. Allah sizi və ailənizi qorusun inşallah. Sizin qarşınızda diz çəkirəm və sizin mübarək əllərinizdən öpürəm. Deməli, Peyğəmbər qüdrətli İlham Əliyev, şeirin adı verər. Allah. Hamıdan şərəfli, hamıdan əziz, hamıdan sevimli İlham Əliyev. Millətin ümidi, xalqın gümanı, Ali Baş Komandan İlham Əliyev. Azəri xalqının iki dövladı, milli əfsanəsi İlham Əliyev. Qələbə müjdəli, qorxmaz ürəkli, millət qəhrəmanı İlham Əliyev. Sizin tək döyüşçü görməyik tarih, yenilməz sərkərdə İlham Əliyev. Sizin tək xilaskar görməmiş heç kəs, Peyğəmbər qüdrətli İlham Əliyev. Xalqın ruhu yüksəkdədir. Biz tezliklə qalib gələcəyik.